Nazirlər Kabineti yanında operativ qərargah məlumat yaydı. Ətraflı videoda. Xəbərə keçməmişdən öncə kanala abunə olmağı və bəyənməyi unutmayın ki, xəbər hər kəsin qarşısına çıxsın. Xəbəri hazırlamaq bizim üçün saatlar alır. Bəyənib abunə olmaq sizin üçün isə saniyələr alır. Zəhmət olmasa əziyyətimizi dəyərləndirəsiniz. Öncədən təşəkkür edirəm. Azərbaycanda son sutkada koronavirus əleyhinə 59.268 doza vaksin vurulub. Nazirlər Kabineti yanında operativ qərargahdan Yeni Sabah Aza verilən məlumata görə bir gündə birinci mərhələ üzrə vaksinasiya olunanların sayı 24.270, ikinci mərhələ üzrə vaksinasiya olunanların sayı 34.998 nəfərdir. Ölkədə vurulan vaksinlərin ümumi sayı 7.430.450. Birinci mərhələ üzrə vaksinasiya olunanların ümumi sayı 4.442.484. İkinci mərhələ üzrə vaksinasiya olunanların sayı isə 2.987.966 təşkil edir, deyə operativ qərargah bildirir. Kanal Time olaraq mövzunu diqqətdə saxlayacaq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.